Neçənci əsrdə yaşayırıq? Elə o sualı deyirik. Mən belə başa düşürəm ki, 21... Ay xanım, bir dəqiqə, 21-ci əsr. Biz 22-ci əsrdə də bu sözü işlədəcəyik. İstiqamət verməyin istədiyim ki, həmdə mən. Növ, o birini sujetdə təqdim edək. Çünki orada... Sakit... Sakit olun, sakit olun, dalaşmayın bu. Təqdim edək, zəhmət olmasa Elmarı. Gəlmişsiniz. Birinci Marif bəy qışqırıb çağıranda ən yaxında olan, həm də tibb bacısısınız. Hə, bəli, bəli. Necə idi vəziyyəti? Gəldim, gördüm, ölüb. Qucağında, hə. Qanatasının qucağındadır. Dedi ki, kömək elə bunu qaldıraq da. Dedim, nə olub? Dedi ki, özünü asıb. Dedim, da ölüb də. Bunu da bizlə qaraq, çağıraq. Qoy, həkimlər gəlsin. Qonşusuz həm də burada. Hə, burada qonşuyuduq, o bizdə idi. Təzini döşdürməyə gəlmişdi. Heç söhbətlərini eşitmişsiniz mi burada? Heç nə eşitməmişim. Heç gülləz yaxşı deyil, qışqırır, dağ edir. Yox, yox, yox. Həmişə də gəlirdik, sakit gəlinidir də. Sakit. Yəni, adam yanda oturan da ölüdür. Başqa evdə oturub, səssiz, səmirsiz. Heç soruşmuşsunuz mu, ay qızım, niyə belə səssiz, səmirsiz? Yox, yox, bunlar deyirdi ki, ağıllı gəlindir. Çox ağıllı gəlindir. Nə soruşaq, gəlinidir. Keçibmi qonşulara sizə, heç gəlib mi? Yox, bizə gəlib, iki dəfə gəlib bizə, iynə vurdurmağa gəlib. Da gəl, iynəmi vur deyib da belə, yoxsa yox. Gələn döyülüdür, gəzən gəlmək. Marif dayı deyir ki, belə dedi, çapalıyırmış həmin anda. Mən gəldim, dedi, çapalıyırdı qucağımda. Mən belə baxdım, gördüm, biri qaynanası ayağına su dökür. Qaynatası da belə-belə vurur ki, aysın. Dedim ki, vurma, da ölüb də, boğazında da ip yeri var idi. Hə, su vururdular mən gəlmək. Nəfəs vermək düşündünüzmü? Heç nə yoxdur, nəfəs yoxdur. Yox, yox, heç nə yoxdur. Nəfəs ona nə verir, heç nə yoxdur. Səlvi xanımdır, bir daha deyirəm ki, Səlvi xanım şahidlərdən biridir və deyir, asılmış vəziyyətdə də ifadə alıblarmı sizdən, yoxsa heç də? Alıblar, hər gedim, mən vermişəm, Qobistanda da vermişəm, burada da vermişəm. Hə, yox, yox, hə. İp izlərini bu qapıda gördüm ki, boğazında belə ip izi var. Elə bildim, yıxılıb. Dedi, yox, özün asıb. Dedim, onda... Qanda ip izi olur. Mən elə bildim, görməmişdim, elə bildim, yıxılıb başı deyək. Açıb gətirmişəm. Dedim, onda verək ki, çağıraq Qobustana xəbər verək, xəstəxanaya xəbər verək, bir də yeyələrini. Gəlin də, balam olsun, gəlirdim mən. Bibim xəstə olub 24 gün, 25 gün. Daima biz burada olmuşuq, bibimlə əlaqədər. Gələndə gördüm ki, məsələn, burada iş görür, salam verirdim. Adam görəndə biraz qaçırdı, deyirdim, yəqin utayınız bu. İnsan da gəlindir, belə fikirləşirdim. Amma öyle böyle çok sakitliği, çok. Mən elə o gecə yoldaşımla mən gəldim. Çənəsini mən bağladım gəlini. Ayağın o bağladı, çənəsini mən bağladım. Bəli, yoldaşımdır. Bizim fikrimiz var idi ki, burada məsələn müayinə olunsun, elə burada dəfin olunsun və bibimin yanında. Onlar ona imkan vermədilər. Dedilər, biz ora gəlmirik, göndərin müayinə olunmaqdan ötürü Qobustan rayonuna. Təcili yardımla onu göndərdi görə, bizə getdi görə. Demək, saat gecə 3-ün yarısına qədər biz qaldıq orada. Səhərsi günü getdik hüzür verməyə, imkan vermədilər, bıraxmaq, qoymadılar getməyə. Olan Allahdandır. Burada qəstinə heç bir hadisə baş verməyir. Ya, onlar üçün bilirəm, onun evladıdır, o bəlkə sarsıntı keçirdir, onu da başa düşmək olar. Ancaq hər şey ekspert həll edilir, dövlət var. Dövlət ekspert var, həll olunur, sonra cavab verir ki, ya dövülü basılıb, yaxud öldürülü basılıb, onlar hamısını təyin olur, orada da araşdırırdı, yoxlardı, bunlar heç bir günahı yoxdur. Əlavə iki sücət də var ki, bax, hissələrə ona görə ayırırıq ki, hər bir hissəsi bir ayrı bir sualdır insan üçün.